Salam müəllimlər, hörmətli izləyicilər. Hansı ki, hər birimiz üçün məlumdur ki, 25 may tarixində Azərbaycan Dili və Ədəbiyyat müəllimləri üçün Azərbaycan Respublikasının Təhsil İnstitutu tərəfindən sınav imtahanı təşkil edilmiş sertifikasiya hazırlaşan müəllimlər üçün. Həm ibtidailər, həm Azərbaycan Dili müəllimləri üçün hansı ki, sınav təqdim edilib. Hal-hazırda mən Yazgül Hacıyevanın təqdimatında siz Azərbaycan Dili və Ədəbiyyat müəllimləri üçün təqdim edilən metodika və pedagoji nəzəriyyələr üzərindən sualların təhlilinə nəzər salırsınız. Gəlin nəzər yetirək. Sual 51. Səhvlər üzərində iş apararkən şagird müəllimdən səhvlərinin izahını soruşduqda müəllim şagirdə yönəldici suallar verir və səhvinin özü müəyyənləşdirməsinə şərait yaradır. Müəllimin bu fəaliyyətinin məqsədi barədə deyilən fikirlərdən hansı doğrudur? Biz verilən hansı ki situasiya ilə bağlı variantlara nəzər salırıq ki, burada hansı həmin situasiya ilə bağlı öz əksini tapa bilər. Birinci növbədə artıq biz səhv üzərində iş aparan zaman şagird müəllimdən səhvinin izahını soruşduqda müəllim şagirdə yönəldici sual verir və səhvini özü müəyyənləşməsinə şərait yaradır. Yəni şagirdin özünün səhvini müəyyən etməsinə şərait yaratmış olacaq. Gəlin nəzər yetirək. Müəllim şagirdin sağlam mənəvi psixoloji mühitdə öyrənməsini təmin etməyə çalışır. Sözsüz sinifdə sağlam mühit var, amma bizdən istənilən nədir? Bizdən istənilir ki, müəllim şagirdin özünə yönəldici sual verir və şagirdin özünün səhvini düzəltməsi üçün şərait yaradır. Bununla bağlı verilən situasiyanın bu hissəsində nəticə çıxararaq biz bilməliyik ki, verilənlərdən hansı doğrudur. Müəllim yönəldici sual verməsi şagirddə özünü qiymətləndirmə bacarığı formalaşdırır. Xeyr, şagirdin öz səhvini düzəltməyə şərait yaratmağa, düzgün nəticə çıxarmasına və daha çox öyrənməsinə şərait yaradır. Bəli, niyə? Çünki burada artıq deyir ki, bizə verilən tapşırıqda səhv üzərində iş aparan zaman müəllimdən səhvlərinin izahını soruşduq. Müəllim şagirdin özünə yönəldici sual verdi və səhvini özünün müəyyənləşdirməsinə şərait yaratdı. Deməli, artıq buradan çıxış edərək biz bilirik ki, müəllim şagirdin öz səhvini düzəltməsi üçün şərait yaradıb, yəni şagirdə hazır şəkildə bilik vermədi və şagirdin özünün düzgün nəticə çıxarması üçün və daha çox öyrənməsi üçün bir şərait yaradıb. Ona görə də olacaq C variantı. D-də deyirdi, gələcəkdə öyrənmə prosesinin əhəmiyyətli olduğu üçün müəllim şagirdin deklarativ biliklərini möhkəmləndirməyə çalışır, xeyir. Şagirdin yaradıcı təfəkkürünü inkişaf etdirir, xeyir. Deməli, doğru variant, gəlib öz əksini tapmış oldu. C variantında. Növbəti 52 nömrəli sual. Tapşırıqda deyir ki, verilənlərdən hansı konstruktiv rəy deyil. Ümumiyyətlə, biz konstruktiv rəyin nə olduğunu bilirik. Konstruktiv rəy müsbət rəydir. Yəni, şagirdin fəaliyyəti ilə bağlı biz rəy veririk. Artıq hər bir müəllim bunun formativ qiymətlənmənin aparılması zamanı mütəmadi olaraq şagird fəaliyyətini izlədikdə, şagirdlərin fəaliyyətinə rəy verir və biz bilirik ki, verilən rəy necə olmalıdır. Zamanında verilməlidir, şagirdin idrak fəallığına yönəlməlidir. Yəni, zamanında, anında verilir. Şagirdin idrak fəallığına yönəlməlidir. Emosiyalara yönəlik olmamalıdır. Niyə? Yəni, şagirdin şəxsinə deyil, idraki fəaliyyətinə verilməlidir. Şəxsinə verilən rəy doğru deyil. Və eyni zamanda keçmişə deyil, gələcəyə yönəlik olmalıdır. Və verilən rəy təlim nəticələri ilə uyğunluq təşkil etməlidir. İndi gəlin baxaqın ki, verilən situasiyada, daha doğrusu bəndlərdən hansında konstruktiv rəyin olmamasına şahid oluruq. Çalışın ki, həmişə tapşırıqlarının sonuna diqqət edin. Baxın, deyil yazıb sizə. Yəni, səhv olan hansıda konstruktiv olmayan bir növ bizdən dekonstruktiv rəyi soruşur. A-da deyir ki, əhsən, cavablarını akademik cəhətdən yaxşı əsaslandırırsan, lakin həyatdan nümunə gətirməklə çətinlik çəkirsən. Çalış ki, olduğun informasiyanı həyatla əlaqələndirəsən, onda daha yaxşı nəticə əldə edə bilərsən. Əhsəni nəyə dedi? Şagirdin burada icra edəcəyi fəaliyyətlərə.
Deməli, bu konstruktiv rəydir. B variantı. Aferin, suala ən doğru cavabı sən verdin. Ətraflı və anlaşıqlı idi, sinif yoldaşların üçün daha faydalı oldu. Gələcəkdə də məsələlərə bu şəkildə yanaş. Burada verilən rəy səhv olacaq. Niyə? Deyir, bu suala ən doğru cavabı sən verdin. Ümumiyyətlə, rəy veriləndə şagirdə həssaslıqla çatdırılır. Yəni, şagirdlər arasında rəqabət olmaz. Müəllimin burada verdiyi rəydə rəqabət var. Deyir, bu suala ən doğru sən cavab verdin. Artıq şagirdlər arasında müqayisə apardı. Ona görə də olmaz. C-də deyir ki, komanda işində əməkdaşlığın yaxşıdır. Yoldaşlarını sona qədər dinləyirsən, lazım gələndə kömək edirsən, biraz səs tonunu idarə etməyi öyrənməyə ehtiyac var. Bəzən çox ucadan danışırsan, buna diqqət elə. Yenə burada şagirdin fəaliyyəti ilə bağlı verilən rəy öz əksini tapır. D variantı, Səfəvilər dövləti haqqında ətraflı məlumat verdin, lakin hadisələrin ardıcıllığını bəzən pozurdun, nitqini təşkil edərkən xronologiya və səbəb-nəticə əlaqələrinə diqqət et. Yenə burada artıq gördüyümüz kimi şagirdin fəaliyyəti ilə bağlı verilib. Aferin, hərfləri düzgün yazırsan, biraz mayılı xətləri çəkməkdə çətinlik çəkirsən, bunun üzərində də işlə və çoxlu məşqilə. Yenə aferin şagirdin fəaliyyəti ilə bağlı deyil. Gördüyümüz kimi, burada B variantında verilən rəy şagirdlərə qarşı həssaslıqla çatdırılmayıb, şagirdlər arasında rəqabət formalaşdırıb. Yəni, burada bu şəkildə rəyin verilməsi doğru deyildi. Ona görə də olacaq nə? B variantı. 53 nömrəli sual. Müəllim şagirdlərdə dinləyib anlama. Nəticə çıxarma, ümumiləşdirmə, sual tərtib etmə, fikir əsaslandırma və yumşaq bacarıqları eyni anda inkişaf etdirmək istəyir. Bizdən istənilir ki, hansı iş formasından istifadəsi səmərəli olar? Ümumiyyətlə, nəzərinizə çatdırın. Verilən tapşırığa artıq nəzər salanda, birinci növbədə biz hər bir üsulun xüsusiyyətini artıq bilirik. Ki, məsəl üçün, bir bölədə nədir? Bir bölədə köhnə bilik, yeni bilik arasında əlaqədir. Və şagirdləri də müstəqil düşünməni, refleks aparmanı müəyyən etmiş oluruq, diagnostikin aparılmasında imkan yaradır. Beyin həmrəsində biz bilirik ki, yaradıcı ideyaların bir araya gətirilməsi var, motivasiyada da istifadə edirik, şagirdlərin fikirləri mühakimə edilmir. Klasterdə nədir? Şagirdlərin aktiv biliklərini üzə çıxarmış oluruq. Diagnostikin aparılmasında da imkan yaradır. Debatda nədir? İki cür formada aparılır, formal və qeyri-formal. Formal debat xüsusi hallardadır, qeyri-formal isə mütəmadi şəkildədir. Şagird fikirlərini əsaslandırır, argument gətirmiş olur. 4M1KH-da suallar texnikasıdır. Hər hansı bir araşdırma aparanda, hadisə baş verdikdə həmin hadisənin necə baş verməsi, kim tərəfindən baş verməsi, hansı səbəbdən baş verməsi, niyə baş verməsidir. Deməli, gördüyümüz kimi burada verilir dinləyib anlama, nəticə çıxarma. Sual tərtib etmə, fikir əsaslandırma. Bu da gəlib öz əksini tapmış olacaq nədə? Debatda. Növbəti 54 nömrəli sual. Yanlış fikri müəyyənləşdirin, deyir. Yenə də diqqət edin ki, yanlış olan istənilir sizdən. Müəllim gündəlik planlaşmada diferensial yanaşmanı təmin edən tapşırıqları əvvəlcədən müəyyənləşdirməlidir, bəli. Yəni, şagirdə qarşı fərdi yanaşır və bu da əlbəttə ki, əvvəlcədən müəyyən edəcək. B-də deyir ki, müəllim təlim nəticəsinə uyğun olaraq sinif fəaliyyətlərinin bütün sinif, kiçik, qrup və fərdi iş formasında olacağını əvvəlcədən qərar verir. Əlbəttə ki, bugün bizim şagirdə öyrədəcəyimiz məqsəd nədirsə, müəllim verilən standartdan məqsəd çıxardır, mövzu müəyyən edilir və ona əsasən də dərsini hansı forma və üsuldan istifadə edəcəyini müəyyənləşdirib. Növbəti, dərsin planlaşmasında öyrənmə fəaliyyətləri dərsin son məqsədi deyil. Ona çatmaq üçün yerinə yetirilən tapşırıqlar görülən işlərdir, bəli. Növbəti, dərsin planlaşmasında öyrənmə fəaliyyəti təlim nəticələrinə və qiymətləndirmə meyarlarına xidmət edir. Bəli, bizim dərs müddətində edəcəyimiz həmin o öyrənmə fəaliyyəti
Biz qarşımıza məqsəd qoymuşuq, həmin məqsədə uyğun olaraq da qiymətləndirmə meyarı müəyyən edirik. Əlbəttə ki, bunlara uyğun olaraq xidmət etmiş olacaq. Bir dərs üçün müəyyənləşdirilən təlim nəticəsinin çox ümumi olması, bir çox fəaliyyəti özündə əks etdirməsi daha məqsəd uyğundur. Ümumiyyətlə, çıxarılan təlim nəticəsi ümumi deyil, spesifik olmalıdır. Yəni, konkret, bu deməkdir ki, həmin təlim nəticələrinin aydın məqsəd olsun. Biz də bunu hansı ki, alt standartlardan təlim nəticəsi çıxarılan zaman öyrənmişik. Cavab oldu nə? Y variantı yanlışdır. 55 nömrəli sual. 55 nömrəli sualda ümumi baxıram müəllimlərin müəyyən bir hissəsi tərəddüd edir və çətinlik çəkmə olub. Deyir, Azərbaycan dili dərsində zərərli vərdişlərin insan orqanizminə təsiri mətn üzərində iş gedir. Şagirdlərdə təqdim etmə bacarığı formalaşdırılması üçün müəllim şagirdləri qruplara bölür və növbəti dərs onlara zərərli vərdişlərdən uzaqlaşma yollarını əks etdirən elektron təqdimat hazırlamağı tapşırır. Müəllim deyir, hansı inteqrasiyanı reallaşdırmış olur? Birinci növbədə biz artıq bilirik ki, inteqrasiya nədir? İnteqrasiyanın hansı növləri vardır? Bunu dərs 2-də artıq tanış olmuşuq. Və indi gəlin baxaq ki, burada artıq müəllim Azərbaycan dili dərsində zərərli vərdişlərin insan orqanizminə təsiri üzərində iş aparır, təqdim etmə bacarının formalaşması üçün qrupa böldü, zərərli vərdişlərdən uzaqlaşma yollarını əks etdirir. Şagirdlər bunu Azərbaycan dili dərsində keçən zaman həmin mətni, eyni zamanda da həyat bilgisi fənni ilə əlaqələndirirlər. Yəni, həyat bilgisində də zərərli vərdişin insan orqanizminə təsiri məzmunu öz əksini tapır. Ona görə artıq biz bilirik ki, burada fən arası inteqrasiya var. Eyni zamanda biz inteqrasiyada fən üstü inteqrasiya bilirdik. Fən üstü inteqrasiya şagirdlərdə müxtəlif sosial bacarıqları təqdimat etmə, müxtəlif layihə işlərinin təqdim edilməsi bu bacarıqları özündə əks etdirmiş olurdu. Ən üst inteqrasiyanın ən üst səviyyəsidir. Şagirdə hər hansı bir araşdırma veririk, hər hansı bir layihə işləri veririk. Ona görə də burada gəlib öz əksini tapmış olacaq həm fənlər arası, eyni zamanda da fən üstü inteqrasiya. Növbəti, iki şagird arasında konflikt yaranıb. Şagirdlərdən birinin valideyni tələb edir ki, digər şagird sinifdən çıxarılsın. Bu situasiyada müəllimin atdığı hansı addım doğru hesab edilə bilinər? Ümumiyyətlə, bu sual həm də biz buna ümumi bir psixoloji olaraq da baxmalıyıq. Həqiqətən gəlin baxaq ki, belə bir situativ vəziyyətə düşmüşsünüz. Sinifdə konflikt yaranıb. Valideyn tələb edir ki, digər şagird sinifdən çıxarılsın. Birinci növbədə ümumiyyətlə biz təhsil qanunvericiliyimiz sənədimizə əsasən 42-ci maddə əsasən bilirik ki, hər bir şagirdin icbari təhsil alması var. Heç bir şagirdi biz təhsil prosesinə yayındıra bilmərik. Yəni hər bir şagird təhsil almalıdır. Biz şagirdi birinci növbədə sinifdən çıxara bilmərik. Amma bəs müəllimin atdığı addım nə olmalıdır? Həmin maddə üzərindən müəllim necə yanaşa bilər? Gəlin nəzər yetirək variantlarımıza. Bir müəllim ümumi valideyn iclası keçirir və bu problemi hamı ilə birlikdə həll etməyə çalışır. Xeyr, ümumiyyətlə konfidensiallığı pozdu. Doğru deyil. Özü problem həllində çalışmadan şagirdləri və onların valideynini direktorun yanına aparır. Xeyr, müəllim özü prosesdən kənar qala bilməz və yenə də bu artıq məsələni ictimailəşdirdi. Şagirdlər problemin bütün sinif şagirdləri ilə müzakirə edilir. Xeyr, doğru deyil. Artıq yenə də burada məxfiliyin qorunması aşılıb və bütün şagirdlər arasında müzakirəyə çıxarılıb. Müəllim şagirdin sinifdən çıxmasını tələb edən valideynlə fərdi şəkildə danışır, bəli olar. Onda empati hissi yaratmağa çalışır. Yəni, valideynin demək istədiyi budur ki, düşünün ki, sizin evladınız belə bir hal yaşanıb. Siz özünüzü həmin valideynin yerinə qoyun ki, boş və yaxud şagirdin yerinə qoyun ki, sizin evladınızı məktəbdən, sinifdən kənarlaşdırılması, çıxarılması sizə nə dərəcədə müsbət təsir bağışlayar? Ona görə fərdi şəkildə danışırıq və empatisi yaratmağa çalışmış oluruq ki, valideyn bunu anlamış olsun. Yedə deyir ki, müəllim o məsələni həmin dəqiqə pedagoji şuraya çıxardır
müzakirəsini tələb edir. Xeyir qətiyyən olmaz. Növbəti 57 nömrəli sual. Müəllim şagirdlərə vaxtlarını səmərəli idarə etməyi öyrətmək üçün hər gün gündəlik rejimlərini hazırlamağa, daha sonra rejimi riayət edib etməmələrini müzakirə etməyə sövq edir. Tapşırıq haqqında verilən fikirlərdən hansı yanlışdır? Müəllimlər nə edib? Yanlışdır oxumurlar, diqqətsiz yanaşırlar. Baxırsınız, çoxu da deyir ki, bu fikir də doğrudur, bu fikir də doğrudur. Amma baxın ki, yanlışdır yazılıb. Deməli, vaxtdan səmərəli idarə etmə, hər gün gündəlik rejimlərini hazırlama, daha sonra bu rejimə riayət edib etməmələrini müzakirə edir. Biz artıq burada bilirik ki, bəli, metakognitiv bilik formalaşdırılması var, bəli, niyə? Özləri üçün müəyyənləşmə aparırlar. Tənqidi düşüncə inkişaf etdirilir, bəli, çünki özlərinə qarşı münasibət bildirmiş olurlar, özlərinə qarşı fikir bildirirlər. Vaxtın səmərəli idarə edilmə bacarığı var, bəli. Şagirdə özünü qiymətləndirmə bacarığı var, əlbəttə tənqid təfəkkürdə öz-özünə münasibət bildirir. Həm onun metakognitivi var idi, həm özünü qiymətləndirməsi, həm tənqidi yanaşması. 7 deyir ki, şagirdlərin yaradıcı təfəkkürünü inkişaf etdirməyə xidmət edir. Xeyr, burada yaradıcı təfəkkürlük heç nə yox idi. Elə cavab nədir? Y variantı. Növbəti 58 nömrəli sual. Hansı fəaliyyət effektiv müəllim-şagird münasibətinin yaranmasına mane ola bilər? Biz birinci növbədə müəllim-valideyn, müəllim-şagird münasibətlərini artıq bilirik və xüsusiyyətlərlə də tanışıq. Gəlin baxaqın ki, verilənlərdən hansı doğru deyil? Deməli, şagirdin uğursuzluqlarını qeyd edərkən onun həll yollarının göstərilməsi mane ola bilər, deyir. Xeyr, burada əlbəttə ki, uğursuzluqlarını qeyd edən zaman həll yollarını da göstərəcəyik. Amma bizdə nə deyir? Bu münasibətə mane ola bilər, deyir. Digərlərini həvəsləndirmək üçün nəticələri yüksək olan şagirdi hər zaman sinifdə nümunə göstərmək. Ümumiyyətlə, biz bilirdik ki, şagirdlər arasında hər hansı bir müqayisənin aparılması doğru deyil. Ona görə də biz burada hər hansı bir yüksək nəticə olan şagirdi ümumi sinif üçün nümunə göstərməyimiz doğru deyil. Digər variantlara baxaq. Şagirdlərlə ünsiyyət zamanı onların mənfi cəhətləri ilə yanaşı müsbət tərəfləri barədə də söhbət aparılması doğrudur. Şagirdlərin problemləri ilə maraqlanmaq, onlara psixoloji dəstək göstərilməsi doğrudur. Sinifdə yarana biləcək hər hansı bir bullyingin qarşısının alınması üçün qabaqlayıcı tədbirlərin təşkil edilməsi əlbəttə ki. Növbəti 59 nömrəli sual. Bir hansı tapşırıq açıq tiplidir? Ümumiyyətlə, biz açıq və qapalı sualın nə olmasını bilirik. Açıq sualın bir neçə cavabı var, qapalı sualın isə konkret. Həm açıq sualın, həm qapalı sualın hər ikisinin həm yuxarı təfəkkür səviyyəsi var, həm aşağı təfəkkür səviyyəsi. Açıq sualda taksonomiyada təhlil, dəyərlənmə, yaratma yuxarı təfəkkürdür. Amma digərləri isə aşağı təfəkkürdür. Bəs qapalı sual konkret bir cavab var. Və aşağı təfəkkürdə, məsələn, şagirdə deyəcək ki, epitet nədir? Metafora nədir? Artıq bunlar nədir? Aşağı təfəkkürdür. Və əlbəttə ki, konkret bir cavabı var və qapalı sualdır. Amma qapalı sualın yuxarısı nədir? Məsəl üçün, iki mövcud bilik arasındakı fərqi desin. Desin ki, məsəl üçün, epitetin təşbihdən fərqi nədir? Bu artıq qapalı sualın yuxarı təfəkkürüdür. İndi də bizdən nə istənilir? Açıq sual istənilir, açıq tiplidir deyilir. Gəlin, nəzər yetirmiş olaq. Deyir, poemanın əsas ideyasını müəyyənləşdirin. Burada şagird poemanın əsas ideyasını müəyyənləşdirmiş olacaq. Əsərdə obrazların xüsusiyyətini müəyyənləşdirin. Yenə artıq nəyidir? Obrazların xüsusiyyətlərini müəyyənləşdirir. Əsərin baş qəhrəmanına münasibət bildirin. Deməli, müəllimlər. Burada əslində daha yaxşı olardı ki, açıq sual tiplidir deyəndə yuxarı tipi soruşulması daha məqsəd uyğun olardı. Düzdür, poemanın əsas ideyasını müəyyənləşdirilməsi hər şagird, burada artıq şagirdin anlama səviyyəsinə gəlir. Burada da açıq sualda qeyd etdiyim kimi, açıq sualın həm yuxarı təfəkkürü var, həm aşağı təfəkkür səviyyəsi var. Burada əsas ideyasını müəyyən edirsə, bu açıq sualın aşağı təfəkkür səviyyəsidir. Xüsusiyyətlərini müəyyənləşdirsin, yenə də şagird aşağı təfəkkür formalaşdırır.
Əsərin baş qəhrəmanı münasibət bildir. Artıq nə etdi? Qiymətləndirdi. Münasibət bildirdi. Bu hansıda olacaq? Yuxarı təfəkkürü. Niyə? Dəyərləndirmə səviyyəsinə gəldi. Cümlənin sintaktik təhlil edin və cümlə üzvlərinin ifadə vasitələrini söyləyin. Artıq tətbiq səviyyəsindədir. Yenə də aşağı təfəkkürdür. Ədibin yaradıcılığının əsas xüsusiyyətlərini söyləyin. Yenə burada artıq gördüyümüz kimi açıq sual olaraq öz əksini tapmır. Konkret olaraq cavab verir. Deməli, doğru cavab oldu nə? C variantı. Növbəti, sonuncu 60 nömrəli sual. Deyir, Cəlil Məmmədquluzadənin Poçt Qutusu əsərində Novruzəli obrazını təsvir etməklə müəllif nəyi demək istəyib? Ümumiyyətlə, müəllimlər, bu test tapşırıqlarında diqqətli yanaşın və taksonomiya mərhələsi istənilir idrak səviyyəsi. Poçt Qutusu əsərində Novruzəli obrazını təsvir etməklə müəllif nəyi demək istəyib? Yəni, biz müəllif Cəlil Məmmədquluzadənin həmin bu əsərdəki mövqeyini müəyyən edirik. Artıq nə edirəm? Mən yazıçının əsərlə arasında bir qarşılaşdırma aparıram ki, yazıçının bu əsərdə mövqeyi nədir? Mən artıq nə edirəm? Bu əsəri təhlil edirəm ki, yazıçının o əsərdəki mövqeyini müəyyənləşdirirəm. Ona diqqət etməliyik biz. Amma bəzən diqqətsiz yanaşmışsınız, nə etmişsiniz? Cəlil Məmmədquluzadənin Poçt Qutusu əsərində Novruzəli obrazını təsvir etməklə müəllif nəyi demək istəyib? Müəllifin bu həmin əsərində cəmiyyətə olan münasibətini bildirməyib ki, düşünək ki, dəyərləndirmə olsun. Müəllif bu əsərdə mövqeyini müəyyən etməyə çalışırıq. Deyir, nəyi demək istəyib? Deməli, yazıçının əsərdəki mövqeyini müəyyən etdik. Ona görə də nədir? Təhlil. Amma bu əsərində cəmiyyətə olan mövqeyini müəyyən etsəydim, artıq cəmiyyətə olan münasibətin olacaqdı dəyərləndirmə. Hər birinizə uğurlar arzulayıram. Mənim təqdimatımda mən Yazgül Hacıyeva sualların təhlilinə nəzər saldınız. Hər biriniz üçün xeyirli olsun, uğurlu olsun. Hər hansı bir sualınız yarandığı təqdirdə rəy bölməsində qeyd edə bilərsiniz.